olmağı unutmayın. Aprel ayının 5-i Ramazan ayının 26-cı günüdür. Aprelin 5-də imsak vaxtı saat 04:49, iftar vaxtı isə saat 19:24-dədir. Ramazan ayının 26-cı gününün imsak duası belədir. İlahi, bugün mənim səylərimi qiymətləndir. Günahlarımı bağışla, əməlimi qəbul et, eyblərimi ört. Ey bəndələrini hamıdan yaxşı eşidən Allah. İftar duası isə belədir. İlahi, sənin üçün oruç tutdum. Verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.